Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi Ermənistan silahlı kuvvetlerinin ötən gün törətdikləri təxribatın karşısını alarken şehit olan Azerbaycan ordusunun hərbi qulluqçusu Vidadi Nizami oğlu Zalov dəfin edilib. Unikalın məlumatına görə şehit atasının dəfin mərasimində az yaşlı oğlanın fəryadı ürəklər dağlayıb. Sözü gedən görüntüləri təqdim edirik. Allah rəhmət eləsin şəhidlərə.